də ötən gün bir yaşlı babanı göstərmişdik. Ürəyi böyük olan bir babanı göstərmişdik. O əsasıyla bir əlində əsə, bir əlində Azərbaycan bayrağı Şuşanın azadlığını qeyd edirdi. O babanı tapdıq, çəkdik. Onun da ürək sözləri var. İstəyirik sizinlə bölüşək. Gün əvvəl Şəhərinin işğaldan azad olma xəbəri yayılanda hamı sevindi, küçələrə axışdı. Qələbəni qeyd etməyə, sevincini bir-birinə bölməyə çalışırdı. Həmin sevinənlər arasında bir ağsaqqal dayımız da var idi ki, öz geyim kəsimi ilə, hərəkətləri ilə ətrafdakı insanların diqqətini öz üzərinə çəkməyə bacardı. Bəli, son günlərdə sosial mediada hər kəs o dayıdan danışır. Televizyondan ben her gün bakıram. Ben buraya aldılar, sabah Ona göre özüm sevinç içerisindeyim. İlham da değerinde sonra sevindim. Şuraya çıktım ki bütün milletin hamısı, maşınlar, adamlar, arvaz, şu an. Hamısı yollarda bayrağı geldi. Ben de geçtim onların yanına. Qarabağ va təəssüfən Gəlbəy Azərbaycanın görkəmli məhalındandır. İkinci Dünya müharibəsinə iştirakçı olan 95 yaşlı müsahibemin ən böyük arzusu çıxaldan azad olunan torpağımıza yenidən getmək idi. Gəlbəyə gəlinəcəm. Şoya gedəcəm. Şoğanın qovası var, şoğanın gözəl getməli yerləri var. Azərbaycan bayrağını torpağlarımızın üzərinə Şəhzadxan kəndində, Gəlbəydə gəlib özüm orada dalğamandırım.